Çinin şərqindəki Anhui vilayətində yerləşən Xuanshan dağ silsiləsi 1200 kvadrat kilometr sahəni əhatə edir. Burada hündürlüyü 1000 metrdən yuxarı olan 77 təpə var. Xuanshan dağ silsiləsi hündür təpələrin və dərin vadilərin gözəl harmoniyasıdır. Xuanshan dağlarının turistik baxımdan əhəmiyyətini təsəvvür etmək üçün təkcə bir rəqəmə nəzər salmaq kifayətdir. Pandemiyadan əvvəl 2019-cu ildə Xuanshan dağlarına 74 milyon nəfər ziyarət edib. Bu rəqəm dünyada populyar turizm məkanlarında olan Havay adalarının illik göstəricisindən 7 dəfə çoxdur. Xuanshan dağlarının zəngin bitki örtüyü var. Burada nadir, nəsli kəsilməkdə olan, hətta yalnız Xuanshan dağlarında bitən bitkilər var. Onlardan biri də qonaq qarşılayan şam ağacıdır. Qonaq qarşılayan şam ağacı Xuanshan dağlarının simvolu hesab olunur.